1828-ci il fevralın 10-da bağlanan Türkmençə müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrlik ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycana gedən yol bizdən, Günaz TV-dən başlayır. Hər vaxtınız xeyir əziz seyircilər. Güney Azərbaycan televiziyasının həftə sonu proqramında biz Güney Azərbaycan və İran, Azərbaycan, o cümlədən beynəlxalq aləmdə baş verən önəmli hadisələri analiz edirik. Əziz seyircilər, proqramımızın bugünkü qonaqları siyasi ekspertlər Natiq Miri və Zaur Əşbərdir. Hoş gəlmişsiniz, hər iki qonağım, salamlayıram. Əsas mövzularımızdan biri yenə də NATO-nun son sammitidir. Bir neçə gün keçsə də bu zirvə toplantısında, amma hələ də müzakirələr davam edir. Azərbaycanla bağlı da burada müəyyən məqamlar var. Zaur bəy, NATO-nun Azərbaycan ərazi bütövlüyünü dəstəkləməsi, çünki sənəd də qəbul olunur ki, o həqiqətən bizim torpaq bütövlüyümüzdə dəstəkləndi. Bu sənəddə bunun vurğulanması Dağlıq Qarabağ münaqişəsinin əlində nə kimi təsir ola bilər? Yaxşı sualdır, amma suala başlamazdan əvvəl mən istərdim NATO-nun US sammitinin əhəmiyyətinə toxunum. Buyurun. Doğrudan bu il sentyabrın 4-ü və 5-ində US-də keçirilən NATO sammiti özünün mühüm və əlamətlər qərarlarıyla yadda qaldı. Xüsusilə bilirsiniz, daha çox NATO, bütün diqqətlər NATO-nun Rusiya ilə bağlı nə qərar verəcəyi gözləntisindən ibarət idi. Daha çox birinci gün gözləntilər o qədər yüksək olmadı, çünki sammit başlamazdan əvvəl saat 9-da NATO baş katibi Rasmussenin jurnalistlə qarşısında qısa bir briefing oldu və o dedi ki, belə bir ifadə işlətdi ki, artıq Rusiya NATO-nun təşkil etdiyi 7 məntli sülh sazişinə razılığını bildirib, imza atmağa hazırdır. Və bu bəyanatdan sonra bir növ narahatlıq hiss olundu dünya ictimaiyyətində ki, NATO Rusiya ilə bağlı konkret qərarlar yox, hansısa bir loyal qərarlar verəcək. Ancaq ikinci günü isə Rusiya ilə bağlı önəmli bir qərar verildi. Ukrayna dəstək olaraq 5000 nəfərlik quru və dəniz qoşunları lazım olduğu anda Ukrayna göndərilməsi ilə bağlı konkret olaraq bütün NATO üzvü olan ölkələrin razılığı əsasında bu yeşilliklə qəbul edildi. Bu çox mühüm bir sənəd idi. Əlbəttə ki, NATO sammiti çərçivəsində Azərbaycan kontekstində, yəni post-sovet ölkələr baxımından, münaqişələrin həlli baxımından John Kerry'nin Azərbaycan və Ermənistan dövlət başlarının bir araya gətirməsini mən elə də əlamətdə bir hadisə kimi qiymətləndirmirəm. Bu normal bir prosedurdur. Nəzərə alsaq ki, bu görüşdən əvvəl Rusiya prezidenti Vladimir Putin Ermənistan və Azərbaycan dövlət başlarını Soçi görüşünə dəvət etmişdir və müəyyən danışıqlar olmuşdur və bilirsiniz, həmin dövrdə də cəbhə bölgəsində müəyyən mənada gərginlik var idi və hamımız da çox yaxşı bir bu gərginlik də birbaşa olaraq Kreml tərəfindən göstəriş verilmişdi və Kreml göstərmək istəyir ki, hər zaman olduğu kimi bu münaqişənin açarı mənim əlimdədir. NATO sammiti çərçivəsində isə Amerikanın təşkil etdiyi belə bu tip görüş bir növ Rusiyaya mesaj idi, yəni ağıllı ol mesaj idi ki, sən heç də tək deyilsən, sən qlobal oyuncu deyilsən, yəni Amerikanın da bu münaqişənin həll olmasında xüsusi maraqları var. Gəlirəm, NATO-nun qəbul etdiyi sənəddə Azərbaycanın adının ərazi bütövlüyünün qeyd olunması məsələsidir. Bu da yenilik deyil. NATO əvvəlki sammitlərinə də baxsanız, hər zaman Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyən bəyanatla çıxış edib. Amma baxın, həmin bəyanatlarda Azərbaycan və Ermənistan yanaşı qoyulur. Ərazi bütövlüyü dəstəklənir və Azərbaycan sözündən sonra da Ermənistan gəlir. Yəni, konkret olaraq Ermənistan təcavüzkar dövlət kimi göstərilmir. Sadəcə Azərbaycanın ərazi bütövlüyü dəstəklənir. Bu, ümumi bir ifadə, yəni spesifik ifadə deyil. Amma burada bir məsələ var ki, mən sizlə razıyam. Yəni, o sənəddə tək Azərbaycan yox, Gürcüstan, Moldova, Ukrayna, Ermənistan da ərazi bütövlüyü vurğulanıb.
Amma yəni orada bir maraqlı hadisə də baş verdi. Yəni məncə bu da bizim hardasa xeyrimizə oldu ki, Ermənistan prezidenti Serj Sarkisyan həmin sənədə səs verdi. Azərbaycan ərazi bütövlüyü vurğulanması sənədi. Amma məntiqlə başqa cür hərəkət də edə bilməzdi. Çünki adama deyərdilər ki, yaxşı sən öz ölkəmin də mi ərazi bütövlüyünün əleyhinə səs versin və qayıtdı sonra İrəvana toplantı çağırdı partiyasının. Orada da belə bir fikirlər söylədi ki, bəs NATO aşpa çərçivəsində biz sanki Azərbaycana bir qədər məğlub oluruq, dolayısıyla bizim yeganə platformamız atətdir ki, ondan içərli yapışmalıyıq. Amma yenə də Natiq bəy, bu Zahur bəy də qeyd edir ki, yəni sənədlər əvvəllər də qəbul olunurdu. Həqiqətən NATO, sonra NATO Parlament Assambleyasında sənədlər qəbul olunub. Bu sənədlər, üstə gəldi BMT-nin sənədləri. Bunlar hardasa unudulur gedir, yoxsa elə bir məqam yetişə bilər ki, yəni biz gördük avqustun əvvəllərində cəbhə bölgəsində gərginlik oldu. Bu sənədlər bizim işimizi hardasa yaraya bilər. Məsələyə biraz fərqli yanaşmaq istəyirəm. Ukrayna hadisələrindən sonra, Rusiyanın Kırımı işğal edib ilhaq edəndən sonra dünyada bütün beynəlxalq hüquq və münasibətlər sistemi böyük bir zərbə aldı. Demək olar ki, beynəlxalq ictimai rəy sarsıdıcı bir zərbə aldı və bir çox şeylər dəyişdi. Dəyişən şeylərdən bizim üçün əhəmiyyətli olan məsələlərdən biri də məhz sizin yanaşdığım məsələdir. Məsələ nədir? Məsələ ondan ibarətdir ki, bilirsiniz 1975-ci ildə Helsinki-də müəyyən 10 prinsip qəbul olundu və bu prinsiplər dünya gücü olan Rusiya SSR ilə Amerika Birləşmiş Ştatları arasında bir kompromis variant olaraq razılaşdırıldı və bu prinsiplərin içərisində bir-birinə əks zidd olan ərazi bütövlüyü və haqların öz müqəddaratını təyinat prinsipləri də var. Məhz bu prinsiplərdir ki, mən hesab edirəm ki, 20 ildir ki, məhz bu ziddiyyəti dünya gücləri çözə bilmir. Yəni, əslində bu problemin həlli üçün yarayan deyil, əslində problemi həll etməmək üçün ortalığa qoyulmuş bir prinsiplərdir. Və məhz Ukrayna hadisəsindən sonra artıq dünya gücü olan, xüsusilə də Avroatlantik məkanın alternativsiz gücü olan NATO, eyni zamanda Amerika Birləşmiş Ştatları başda olmaqla artıq bu fikir haqqında düşünürlər ki, bəli, bundan sonra dövlətlərin əsas ərazi bütövlüyü məsələsi öndə olacaq. Yəni, xalqların öz müqəddaratını təyin etmə prinsipi artıq ikinci dərəcəli məsələ kimi ön plana salınmır. Və bu, mən hesab edirəm ki, Ermənistan dövlətinin başçısına da tədricə mən hesab edirəm ki, çatdırıldı və o da müəyyən mənada bu reallığı qəbul etmək məcburiyyətində qaldı. Və hesab edirəm ki, məhz bu məsələlər Amerika Birləşmiş Ştatlarını UES sammitində Azərbaycan və Ermənistan prezidentlərini görüşdürməyə vadar etdi. Razıyam ki, təbii ki, onun içərisində çox ciddi mənada Rusiyaya mesaj vardı ki, təkcə Rusiya bu məsələdə həll edici güc deyil. Eyni zamanda şərait yaratdılar ki, bu təkcə dünya güclərinin siyasi iradəsindən asılı olacaq və çözüləcək bir məsələ deyil. Daha çox dövlət və dövlət başçıları özləri üzərinə müəyyən məsuliyyət götürməli və haqlarını sülhə hazırlamalıdırlar. Hesab edirəm ki, bu yöndə də bilirsiniz ki, böyük sülhə hazırlamaq üçün müəyyən bir məsuliyyət qoyuldu hər iki dövlətin rəhbərinin üstünə və ən nəhayət təbii ki, Amerika Birləşmiş Ştatları göstərdi ki, artıq bu prosesə rəvac verildi. Yəni, Dağlıq Qarabağ probleminin bir prioritet məsələ olaraq tədricən önə çəkilməsi və həll olunması məsələsinə rəvac verildi. Ancaq Dağlıq Qarabağ məsələsi Amerika Birləşmiş Ştatlarının fikrində yeganə məsələ deyil. Bilirsiniz ki, Türkiyə-Ermənistan münasibətləri məsələsi paralel aparılmalıdır. Çünki bu məsələ çözülmədən, eyni zamanda Ermənistanı Rusiyanın monopoliyasından çıxarılmasa və qərbə inteqrasiyası bir mənalı baş tutmasa, Dağlıq Qarabağ probleminin həlli mümkün deyil. Çünki bu məsələyə Ermənistan razılıq verən kimi, bilirsiniz ki, Ermənistanda dərhal siyasi hakimiyyət dəyişəcək. Artıq bu yöndə konkret işlər də aparılır və Koçaryan da siyasi mənada artıq bir növ qolunu çırmanmış kimi göstərir. Ona görə mən hesab edirəm ki, UES sammitindəki bu görüş əhəmiyyətli görüşdür. Ona görə ki, bu bəlkə də müəyyən yeni proseslərin bir başlanğıcı kimi dəyərləndirilməlidir. Və hesab edirəm ki, artıq bu yöndə konkret işlər gedir.
Ancaq sadəcə mən Ermənistan tərəfindən bu məsələyə ciddi yanaşılmasına biraz açığı arxain deyiləm. Çünki Ermənistan və Rusiya münasibətləri baxımından əslində heç nə dəyişməyib. Dünənə kimi Ermənistan necə Rusiyanın forpostu idisə, bu gün də forpost olaraq qalır və Ermənistanın əvəzinə artıq yenə Rusiya qərarlar qəbul edir və ən nəhayət bilirsiniz ki, Ermənistan artıq Avrasiya İttifaqına razılığın verib. Eyni zamanda Gömrük İttifaqına gələcəkdə Ermənistanın qabulu məsələsi artıq Rusiya hökumətində razılaşdırılıb, hətta bu yöndə konkret qərar da qəbul olunub. Ona görə də Rusiya bir tərəfdən Ermənistanla bağlı geriyə dönməz proses yaradırsa, təbii ki, alternativ olaraq dünya gücü olan ABŞ da yeni bir proses yaratmaq istəyir və bu iki odun arasında Sarkisyan qalıb. Və artıq Ermənistan siyasətçiləri də anlayır ki, gələcəkdə Rusiya ilə bağlı Ermənistanın heç bir perspektivi yoxdur. Ona görə də fikir verirsinizsə, artıq tədricən Ermənistanın özündə ictimai-siyasi vəziyyət gərginləşməyə doğru gedir. Və mən hesab edirəm ki, bu proses davam edəcək və bəlkə də həqiqətən də Maydan hərəkatı, bəlkə də elə Cənubi Qafqazda ilk olan ölkələrdən biri məhz Ermənistan olacaq. Siz hər ikiniz Kerrinin görüşünə toxundunuz. Amerika dövlət katibi Azərbaycan və Ermənistan prezidentdən bir araya gətirdi. Zarbə, siz də toxundunuz ki, yəni Amerika tədricən təşəbbüsü Rusiyadan almaq istəyir. Çünki uzun müddətdir ki, Rusiya tək başına faktiki vasitəçilik edir. Halbuki Amerika da var, Fransa da var, həmsədir kimi. Geri gəlmişdən Fransa prezidenti Hollandda bu yaxınlarda. Bəli, bəli, bəli. Bəli, bəli. Amma olmadı Fransada, Soçida oldu görüş. Rusiya torpaqlarında. Belə deyək, yəni Amerika vasitəçilik təşəbbüsünü Rusiyanın əlindən almaq istəyəcəkmi? Belə bir təşəbbüs ortaya qoyacaqmı və ya hər hansı bir planla çıxış edəcəkmi sizcə? Mən hesab edirəm ki, bu razılaşdırılmış şəkildə olacaq hansısa bir formada. Sadəcə bu beynəlxalq ictimaiyyətə, dünya ictimaiyyətinə göstərmək kimi ola bilər ki, bu münaqişənin həlli tək Rusiyanın əlində deyil. Bilirsiniz, Amerika siyasətçiləri çox praqmatikdirlər, belə deyək. Onlar çox yaxşı anlayırlar ki, bu münaqişənin həlli Rusiyasız, Rusiyanın maraqları alınmadan mümkün deyil. Ona görə də müəyyən mənalarda açıq olmasa da qapalı müzakirələrdə Rusiyanın mövqeyi ilə müəyyən mənada hesablaşırlar. Çox yaxşı bilirlər ki, bu prosesin daha yüngül həlli, içsiz həlli Rusiya ilə hansısa bir ortaq maraqları mövqeyə gəlməkdən keçir. Mən bayaq bir məsələ yadımdan çıxdı. UE samitində önəmli məsələ nə idi? Həmən adınız çəkdiyi dövlətlər Ukrayna, Moldova, Azərbaycan, Ermənistan və Gürcüstanın ərazi bütövlüyü dəstəklənmək yanaşı orada da bir ifadə var. Bu ölkələrdə münaqişələr həll olunduqdan sonra bu ölkələrin NATO ailəsinin üzvü kimi görmək arzu olunur, ifadə olunur. Burada bu bənd də var. Yəni, nə vaxtsa gələcəkdə sadəcə bu bənd ilk dəfə idi ki, NATO samitləri tarixində bu dövlətlərə şamil edilirdi ki, gələcəkdə bu dövlətləri münaqişələr həll olunduqdan sonra, ərazi bütövlüyü tam bərqərar olduqdan sonra NATO ailəsinin üzvü kimi görmək, belə deyim, ifadə olunur, arzu olunur. Amma belə bir məsələ də var ki, bu saat Ukraynada bəzi siyasi qruplar referendum tələb edirlər. İçində o keçmiş başnazir Timoşenkanın tərəfdarları da ki, biz referendum keçirək və müəyyənləşdirək ki, biz artıq NATO üzv olmaq istəyirik. Yəni, həqiqətən Ukraynada da münaqişə var. Yəni, bəlkə elə münaqişə ola-ola, çünki Ukraynanı qəbul etdilər. Halbuki 2008-ci ildə Ukrayna ilə Gürcüstanı qəbul etmədilər. Amerika çox çalışdı, Fransa, Almaniya əleyhinə çıxdı. Və bu situasiya dəyişə bilərmi ki, münaqişə ola-ola da, tutaq ki, Gürcüstanı və Azərbaycanı kənara qoyaq, amma Ukraynanı münaqişə ola-ola da NATO-ya qəbul edə bilərmi? Mən hesab edirəm ki, bu mümkün deyil. Əgər bu baş verərsə, NATO öz dəyərlərinə qarşı asi çıxmış olardı və hüquq sistemini, beynəlxalq prinsipləri pozmuş olardı. İkincisi məsələ isə, Ukraynanın indiki vəziyyətdə NATO üzvlüyü o qədər də, belə deyim, yaxşı bir hal olmazdır Ukrayna üçün. Baxın, dünənləri Ukrayna dövləti Avropa Birliyinin ticarət naziri nə dedi? Assosiativ saziş imzalanıb Ukrayna ilə
Avropa Birliği arasında. Paraşenko tərəfindən noyabr ayında Vilnius samitində. Amma indi nə baş verir? İndi baş verir ki, artıq 2015-in sonuna qədər bu sazişin icrası təxirə salınır. Nəyə görə? Ona görə ki, Rusiyanın təzyiqlərinə, aqressiyasına yan keçmək üçün. Əgər Avropa Birliyi assosiativ sazişdən bağlı bu cür qərarlar verirsə, hələ NATO daha dərin formatdır. Təsəvvür edirsinizmi? 2008-ci ildə Gürcüstanla Ukraynanın NATO üzvlüyü şansı daha çox idi. Nəinkindi? Və o zaman... Əgər Gürcüstan və Ukrayna NATO üzv qəbul olunsaydı, bəlkə də bu saat bu Ukraynada bu dəhşətlər yaşanmazdı. Onu, çünki Rusiya NATO üzvü olan ölkə müdaxilə etməzdi. Onu Viktor Yushchenko da öz müsahibəsində çox gözəl Ukraynanın eks-prezidenti qeyd etmişdi ki, belə çıxır ki, bugünkü hadisənin baş verməsində Fransa və Almaniyanın da dolayısıyla məsuliyyəti var. Çünki Amerika çox dəstəklədi. Qayıtsaq Dağlıq Qarabağ məsələsinə. Bayaq biz qeyd etdik, yəni əslində görüş Fransa'da olmalıydı. Hətta atəşkəs intensiv pozulmamışdan əvvəl. Çünki Fransa prezidenti Oland Cənubi Qafqaza səfəri olmuşdu. Azərbaycana gəldi, Ermənistana getdi və təklif elədi ki, növbəti görüşü Parisdə keçsin. İndi gələn xəbərlərə görə noyabr ayında belə bir görüş planlaşdırılıb. Amerikadan danışdıq. Amerika indi istəmir ki, Rusiya tək başına vasitəsi, amma bir plana da yoxdur. Fransa necə belə bir plan hazırlaya bilərmi olan görəsən? Yoxsa elə yenə də görüş xatirinə görüş olacaq? İstənilən hazırlanan indiki şərait, istənilən plan heç bir işə yaramayacaq. Bunu həm Amerika Birləşmiş Ştatlarında, həm də Avropada bilirlər. Sadəcə olaraq indiki şəraitdə həmin dövlətlər güc mərkəzləri əmindirlər ki, Rusiya bu prosesdə yeganə tormozlayıcı tərəfdir. Ona görə də bu prosesi Rusiyanın monopoliyasından çıxarmağa ehtiyac var. Bunu həm siyasi mənada, həm də beynəlxalq ictimai rəydə Zahir bəyin dediyi fikrinə mən razıyam. Ona görə də bu proseslərə artıq rəvac verilib. Mən hesab edirəm ki, bu proses inkişaf edən xətlə də davam edəcək. Çünki bir şeyə əmin olmaq lazımdır ki, Ukraynada gedən proseslər tam bitməyənə qədər Dağlıq Qarabağ cəbhəsində, bütövlükdə Cənubi Qafqaz münaqişələrində heç bir irəliləyiş olmayacaq. Sadəcə olaraq ona qədər müəyyən zəminlər yaratmaq lazımdır ki, məhz bu proses Qərbin istədiyi şəkildə tamamlanandan sonra Cənubi Qafqazdakı problemləri asanlıqla həll etmək olsun. Bunun üçün zəmin yaradılır və bu proses müəyyən mənada tədrici olsa da, mənə elə gəlir ki, işləyəcək və bu həm Ermənistanda, həm Azərbaycanda işləyəcək. Eyni zamanda Azərbaycanda, həm də Ermənistanda ictimai rəyi buna tədricən hazırlayacaqlar. Və mən hesab edirəm ki, bəli, avtoritar rejimlərin nüvəsi olan Rusiya tədricən zərərsizləşdirildikcə bu münaqişələri çözmək daha asan olacaq. Bu təkcə Cənubi Qafqazda deyil, bu Moldaviyada da belədir və digər regionlarda da belədir. Artıq fikir verirsinizsə, Rusiya çox ciddi mənada dünyada təklənir. Hətta ən yaxın, daha doğrusu Rusiyanın bundan öncə taliyyəni yaşamış İranı belə bugünləri Rusiyanın müəyyən mənada Rusiyayla olan əlaqələrdən daşındırmaq, daha çox öz tərəflərinə çəkmək istəyirlər və bu yöndə çox ciddi siyasi bazarlıqlar gedir, bilirsiniz. Yəni, getdikcə Rusiya təkləmək istəyirlər. Bu yöndə dünya gücü olan artıq Çinlə çox ciddi danışıqlar gedir. Və istənilən zaman bilirsiniz ki, Çin heç bir zaman Rusiyanın müttəfiqi olmayıb və bundan sonra da olacaq deyil. Çünki Çin dövlətinin özünün Rusiya ərazilərinə çox böyük bir iddiası var, bilirsiniz. Ona görə də Rusiyanın bu prosesin içərisində heç bir perspektivi yoxdur. Sadəcə nə qədər tez bu prosesdən geri çəkilsələr, Rusiyanın bir o qədər çox qazancı var. Yox, əgər həqiqətən də sona qədər dirənəcəksə Rusiya, yəni Putinin siyasi iradəsi ilə, mən hesab edirəm ki, bu, əvvəllər də demişəm, Rusiyanın çöküşünə qədər inkişaf edəcək. US summitində bir başqa hadisə də baş verdi. Sammitdən öncə Türkiyənin prezidenti Rəcəb Tayyip Erdoğan Bakıya səfər etmişdi və belə bir açıqlama verdi ki, NATO dövlətləri verdikləri vədi Azərbaycan yerinə yetirməlidir. Və əslində Erdoğan özü də verdiyi vədi yerinə yetirdi. Nə baş verdi? US-də həqiqətən iki tərəfli görüşlərdə Qarabağ məsələsini qaldırdı. Yəni, bu məsələ ətrafında fikir mübadiləsi aparıldı. Siz də bir qədər öncə Natiq bəy qeyd etdiniz, Türkiyə-Ermənistan münasibətlərinin nizamlanması. Yəni, Zaur bəy, sizcə Erdoğan bu NATO ölkələrini anlada bildimi ki, Qarabağ münaqişəsi həll olunmadan Türkiyə-Ermənistanla sərhəd açmayacaq? Yəni, bunu artıq Qərb anlayıbmı ki,
birinci növbədə Qarabağ məsələsi həll olunmalıdır ki, belə baxanda bu hətta Ermənistanın da xeyrinədir ki, bundan sonra həm Azərbaycan, həm də Türkiyə ilə münasibətləri nizamlanacaq. Doğru qeyd edirsiniz, ancaq NATO Qərb real vəziyyəti, situasiyanı çox yaxşı bilir. Yəni, Türkiyə prezidentinin ümumiyyətlə NATO üzvü olan dövlət başlarına nəyisə çatdırmasına, onları inandırmasına o qədər də gərək yoxdur. Situasiya aydın, bəllidir. Yəni, NATO-nun, belə deyim, genişləndirmə siyasəti var və NATO-nun üzvü olan ölkələrə, NATO-nun əməkdaşlıq etdiyi ölkələr və NATO ilə intensiv dialoq mərhələsində olan hansı ki, Ukrayna, Gürcüstan kimi ölkələr. Mən hesab edirəm ki, NATO çox adam hesab edir ki, NATO hansısa münaqişənin həlli istiqamətində böyük bir güc, xeyr. NATO, deyək ki, ərazi bütövlüyünü dəstəkləyə bilər. Ancaq NATO birbaşa hansısa dövlətin ərazi bütövlüyünün təmin olunmasına yardım edə bilməz. İstisna olaraq NATO üzvü ölkələrindən başqa. Bilirsiniz, NATO üzvü olan ölkələrin hansısa birinin ərazisinə qarşı iddia və ya aqressiya olarsa, həmən NATO heç bir müzakirə olmadan yeşdikliklə, bəli, 5-ci maddə. Ancaq bu məsələ biraz belə deyim, mürəkkəbdir, çox mürəkkəbdir. Həqiqətən, bəli, Türkiyə hər zaman Azərbaycanın maraqlarını ən yüksək səviyyələrdə müdafiə edir. Bu çox belə deyim, səmimi şəkildə deyərdim həqiqətən. Bu bizim üçün xoşdur. Bunu etməli, çünki bir belə deyim, bir millət, iki dövlət anlayışı var. Rəhmətlik Elçibəyin dediyi bir fikir var o vaxtdan. Ancaq bilirsiniz, bu tək Türkiyənin və Azərbaycanın marağından keçən bir məsələdir. Bu qlobal bir məsələdir. Əgər Türkiyə hesab eləsə ki, bu sərhədlər açılması ümumiyyətlə bütün dünyanın, bəşəriyyətin maraqlarına xidmət edir, Türkiyə onu açacaq. Yəni, mən bu nöqtədə bir növdə, yəni, o demək deyil ki, Türkiyə hər zaman sırf olaraq Azərbaycanın maraqlarına prioritet hesab edir. Xeyr, Türkiyənin özündə dövlət olaraq maraqlar var. Əgər bu gün Türkiyə hesab eləsə bu sərhədlərin açılması Türkiyənin hansısa dividendlər əldə etməsi üçün əlverişli mühit yaradacaq, Türkiyə onu edəcək. Siz necə düşünün, Natı bəy, Türkiyə Dağlıq Qarabağ münaqişəsini arxa plana ataraq öz maraqları əgər diktə edərsə, Azərbaycanın rəyini nəzərə almadan Ermənistanla sərhədi açıb diplomatik münasibətlər qurarmı? Mən razıyam ki, bütün zamanlarda Türkiyənin öz dövlət maraqları olub və bu kontekstdə də həmişə çıxış edib. Ancaq məsələyə biraz başqa rakusda baxmaq lazımdır. Bugünləri Türkiyənin maraqları, yəni Ermənistan-Türkiyə qonşuluqda sıfır problem siyasəti ilə Dağlıq Qarabağ problemi necə bir-biri ilə bağlıdır? Bilirsiniz ki, bu məsələlər bəli, bir-biri ilə bağlıdır. Çünki ortada bir erməni faktoru var və erməninin iddiası var. Ermənilərin həm Azərbaycan torpağına, həm də Türkiyənin torpağına iddiası var. Ona görə də bugün o iddiadan əl çəkməsi üçün bu regionda geosiyasi mənzərə dəyişməlidir. Və bu geosiyasi mənzərə də təkcə Türkiyədə dəyişməyəcək. Eyni zamanda əgər bu dəyişəcəksə və bunun üçün mühit yaradılmalıdır, bu mühit yarandığı təqdirdə Dağlıq Qarabağ probleminin çözümə daşımaq çox asan olacaq. Ona görə də bu məsələlər paralel olaraq aparılmalıdır. Zamanında Amerika Birləşmiş Ştatlarının bu cür yanaşması doğru deyil. Məsələn, Xalın Clinton hesab edirdi ki, Dağlıq Qarabağ problemi həll etmədən Ermənistan-Türkiyə sərhədlərini açmaq və Ermənistanın qərbə inteqrasiyası xətti ilə güya gələcəkdə Ermənistanı Rusiyanın monopoliyasından çıxartmaq olar. Ancaq öbür tərəfin fikirləşmirdilər ki, Ermənistanın əli güclənəndən sonra Ermənistan nəyə görə Dağlıq Qarabağ torpaqlarını Azərbaycana qaytarmalıdır ki? Yəni, həm beynəlxalq səviyyədə siyasi arenada özünü gücləndirəndən sonra təbii Ermənistanla danışmaq daha çətin olacaq. Ona görə mən hesab edirəm ki, Türkiyə bunları anlayır və Türkiyə təkcə Azərbaycanın maraqları üçün bunu etmir. Sadəcə Türkiyə və xüsusilə də Profesor Davudoğlu hesablamamış deyil ki, bu məsələlər paralel məsələlərdir və biri olmadan digərinin olması mümkün deyil. Ona görə də mən hesab edirəm ki, bu məsələ Rusiya məsələsidir və regionda, həm də qlobal səviyyədə Rusiya məsələsi həll olunmadan, Rusiyanın sifəti, Rusiyanın daxili vəziyyəti dəyişmədən bu məsələləri çözümə daşımaq mürəkkəb olacaq. Ona görə də fikir verirsinizsə, artıq Rusiya zərərsizləşdirilir. Bu proses tədricən gedir, amma gedir və hesab edirəm ki, bu proseslər bugün o qədər də özünü göstərməsə də çox az zamandan sonra çox kəskin şəkildə Rusiyada özünü göstərəcək və mən hesab edirəm ki, Rusiya ictimai siyasi fikrində insanlar tapılacaq ki, Putini
ağla gətirə bilsinlər. Yox, əgər əks olacaqsa, mən hesab edirəm ki, bu dağılma prosesi Rusiyanın içərisinə sirayət eləyəcək və çox sürətlə bu proses çözülməyə doğru gedəcək. Amma bir məsələ də var ki, Putin reytingi indi yüksəkdir. Kırımı işğal edəndən sonra Ruslar Putinə bir öz rəğbətlərini ifadə etdilər. Amma Natiq bəylə razıyam. Yəni, bu sanksiyalar özləri etiraf etməsə də, qərbin sanksiyaları, Ukrayna adısını, Rusiya artıq təsir etməyə başlayıb. Hələ ki, özlərini o yerə qoymurlar. Eyni zamanda nəzərə alın, üzr istəyirəm. Qruz 200 yük deyiləcək belə bir proqram var. Yəni, Rus hərbiçilərinin cənazələrinin Ukraynadan çıxardılması, ailələrə tapılması və bu yüzlərlə yox, artıq 2000 rəqəmini ötmüş rəqəmlərdir. Yəni, Rusiya hüquq müdafiəçilərinin verdiyi rəqəmdir bu və onların iddialarına görə hələ də minlərlə insan torpaq altındadır və öz ailələrini gözləyir. Və hər bir ailənin qapısını bu Qruz 200 yükü döydükcə, mən əzab edirəm ki, artıq Putinin reytingindən danışmaq mümkün olmayacaq. Aydındır. Zor bəy, siz necə düşünürsünüz? Dağlıq Qarabağ münaqişəsinin həllində Rusiyanın zəiflənməsi başlıca amildirmi? Əlbəttə ki, bəli. Birbaşa və başlıca amildir. Bayaq bu Ermənistan və Türkiyənin sərhədlərinin açılmasına bağlı bir məsələni qeyd edim. Unutmaq lazım deyil ki, qarşıdan qondarma soyqırımın yüzləyəcək. Və Ermənistan lobbisi var gücü ilə buna hazırlaşır və nələrsə əldə etməyə. Və nəzərə alın ki, həmən soyqırımın yüzilliyində Fransa prezidenti olan rəsmən dəvət olunub və gələcək ora, yəni Ermənistana, o qondarma soyqırımının aqibətinə. Nəsə, istənilən Amerikada və başqa dünyanın ölkələrində, qərb ölkələrində erməni lobbisi müxtəlif tipli tədbirlərə keçir. Və Türkiyə, hesab edirəm ki, bunları hesablanmamış deyil. Mən belə hesab edirəm, ola bilər ki, Türkiyə həmən bu təzyiqi yumşaltmaq əvəzinə Ermənistanın müəyyən mənada mümkün şərtlər arasında ticari əlaqələrini, deyək ki, sərhədlərin açılmasını müəyyən eləyə bilsin. Amma bu sərhədlərin açılması, bu mənim şəxsi bir şey, hər zaman bir müzakirə mövzusu olub. Bilirsiniz, bayaq Natiq bəy çox gözəl vurğuladı. Məsələn, bu sərhədlər açılarsa, mən belə hesab edirəm, yəni o regionda yeni bir siyasi mənzərə yarana bilər. Amma gəlin, sual edək ki, Ermənistana Rusiya imkan verəcək mi bu sərhədlərin açılması? Çünki Rusiya çox yaxşı anlayır ki, Türkiyə ilə Ermənistan arası sərhədlər açılsa, Ermənistan iqtisadi cəhətdən Rusiyadan asılılığını itirəcək. Və Türkiyədən daha çox asılı olacaq. Əlbəttə ki, Türkiyədə qərbin yaxın tərəfdaşdır. Müəyyən mənada qərbin inteqrasiyası və burada balans pozulacaq, status quo dəyişəcək qərbin xeyrinə. Ona görə də mən hər zaman deyirəm, mümkün şərtlər altında bu mümkündür ki, Türkiyə öz dövlət maraqlarını rəhbər tutaraq Ermənistanın sərhədləri açsın. Bayaq dediyim məsələ, qondarma soyqırım məsələsi, yəni qərbin bununla bağlı Türkiyə təzyiqləri və əlbəttə ki, razıyam, indiki mərhələdə Türkiyə Azərbaycanın maraqlarını da nəzərə alır. Ancaq bu demək deyil ki, bu uzun müddətdə olmalıdır. Və bax, bu da var. Digər məsələ isə Rusiyanın zəifləməsi məsələ, əlbəttə ki, nəinki Qarabağ münaqişəsinin alınması, Abxaziya, Osetiya, Dinesteriyanı, hətta Ukraynada Kırımın geri qaytarılması məsələsində öz töhfəsini verəcək. Rusiyanın bu mərhələdə zəifləməsi Azərbaycanın keçmiş patsovet məkanında dondurulmuş münaqişələrə malik olan dövlətlərin maraqlarına tam cavab verir. Və burada bir məsələ də var ki, siz də qeyd etdiniz, bu erməni lobbisi, Ermənistan özü də soyqırıma indi ciddi hazırlaşır. Erdoğan Bakıda olanda belə bir razılıq da oldu ki, Azərbaycan hakimiyyətinə birgə mübarizə aparılsın bu tanınmaya qarşı. Bu arası bir, deməli, nəsə bir fəaliyyət olmalı, bir plan olmalıdır ki, ermənilərə qarşı alternativ nəsə qoyulsun. Bunu işləmək, hazırlamaq, plana həyata keçirmək düzü vaxtda da az qalıb. Mümkün olacaqmı sizcə? Əgər, belə deyim, bu planlar işlənilib hazırlanıb, amma bir şey nəzərə alaq ki, bu birlik plan indi başlayacaqsa, ermənilər görünəkirlər, plan üzərində işləyirlər. Bu da var. Ancaq istənilən mərhələdə, məqamda müqamət göstərmək lazımdır. Bilirsiniz, o həqiqətdir. Bu soyqırım olmayıb, hamı bütün dünya bilir. O vaxtı ex-prezident Amerika belə George Bush'un dövründə belə bir komissiya yaradılmışdı. Düzdür, o mətbuata sızmadı. O komissiya bu prosesi araşdırdı. Sonra o komissiyanın bir qərarı oldu. Bu mətbuata açıqlanmamışdı. Mən müəyyən hesabatlar da oxudum. Bu komissiya qərar vermişdi. O vaxt belə bir soyqırım olmayıb. Düzdür, qırılma halları olub. Tüklər ermənilərin, ermənilər tüklər qırıb. Tüklər rəsmiləri də qeyd edildi. Bəli. Reyqanın dövründə də olmuşdu. Bəli. Reyqan dövründə də olmuşdu. Wilson verdiyi Spraqqa arayış var. Mən onu ingilis dilindən tərcümə eləmişdim. Və bir tədbirdə, Türkiyə səfirliyində iştirak elədiyi tədbirdə mən onu orada oxudum.
Orada açık tekstle yazır ki, heç bir soyqırım olmayıb. Əksinə, bu prosesin içərisində yüz minlərlə qadın, qoca, uşaq, türk və kürt, eyni zamanda yahudilər erməni tərəfindən məhv edilir. Məhv edilir, bəli. Bəli, buyurun. 2004-cü ildə də George Bush tərəfindən belə bir komissiya yaraldı. 2008-ci ildə bu, 2008-ci ortalarında bu komissiyanın qərarı oldu, amma beynəlxalq ictimaiyyət üçün yox. Ola bilsin, Emal Opsin qızışdırmamaq üçün onları. Erdoğan özü də bu ilin aprelində bir açıqlaması oldu ki, bəli, Birinci Dünya Müharibəsi dövründə savaş olub. Çoxları, belə deyək də, bu savaşda ölüblər. Bunların içində türklər də olub, ermənilər də olub. Yəni, bu bir növ əslində mesaj idi Ermənistana. Amma bu demək deyil ki, ermənilərin istəyə əsasında Erdoğan... Hətta arxivlərin açılması. Bəli, Erdoğan apreldə gedəcək İrəvana dırnağız soyqırım abidəsi qarşısında başına yəyəcək. Bizim digər mövzumuz da bu IŞİD-lə bağlıdır. Bu beynəlxalq bir bəlaya çevrilib. Yəni, Amerika Birləşmiş Ştatları IŞİD-ə qarşı bir koalisiya formalaşdırmaq çalışmalarına başlayıb. Bunu ilk öncə Amerika prezidenti elan etdi, Barack Obama. Bu koalisiya, Natıb bəy, necə düşünürsünüz? Formalaşması yəqin bir uzun müddət aparacaq. Amma bu koalisiya özünü götürdüyü, hələ bilmirik çərçivəsi necə olacaq. IŞİD-lə mübarizədə uğur qazana bilərmi? Aslında hədəf, mən düşünürəm ki, təkcə IŞİD terror qruplaşması deyil. Çünki IŞİD-in hansı dünya gücləri tərəfindən yaradılması artıq müəyyən mənada bəllidir. Və maliyyə onlar üçün necə təmin olunub, kimlər tərəfindən idarə olunur, bu da bəllidir. Sadəcə olaraq o da bəllidir ki, IŞİD bu regionda bir alətdir, cəza alətidir. Bilirsiniz ki, bu prosesin içərisində həm region dövlətlərini, həm də Amerika Birləşmiş Ştatlarını qane etməyən bir hökumət vardı, Maliki hökuməti. Yəni, Malikiyə olan, verilən bütün səlahiyyət çərçivələrini aşdı və cəmiyyətdə çox böyük bir antagonizm yarattı. Təkcə şiyələrdən ibarət bir hakimiyyət yarattı. Kürtləri, eyni zamanda sünniləri özlərindən küstürdü və bu bütövlükdə İraqın özündə böyük bir parçalanma yarattı. Malikini hakimiyyətdən götürmək lazım idi. Bu prosesin içərisində mən hesab edirəm ki, ola bilsin ki, müəyyən mənada Türkiyədə vardı və Malikini hakimiyyətdən götürdülər. Bu prosesin içərisində müəyyən mənada böyük Orta Doğu prosesinə xidmət edən bəzi məsələlər vardı ki, o məsələlərin içərisində Kürt faktorunun aktivləşməsini biz gördük və fikir verirsinizsə artıq bu bəhanə ilə Kürtlərə çox ciddi mənada dəstək verildi. İndi eyni zamanda bugün Kürtlər hərbiləşdirilir, ən müasir silahlarla təmin olunur. Kürtlər referenduma hazırlaşırlar ki, öz müstəqil dövlətlərini elan edələr. Hətta bu dövləti tanıyacaq dövlətlər də artıq qollarını çırmayıb hazırdılar. Və ən nəhayət nəzərə alın ki, indi tədricən IŞİD-i prosesdən, İraqdan sıxışdıra-sıxışdıra müəyyən bir zonaya yönəldirlər. Və bu da Suriyadır. Təbii ki, Suriyada Amerika Birləşmiş Ştatlarının maraqları var. Və fikir verin, mənim üçün maraqlı olan məsələlərdən biri də budur ki, bu nahiyələr Rusiyanın siyasi marağında olan nahiyələrdir. Çünki bilirsiniz ki, yaxın şərqdə yeganə qala, Rusiyanın yeganə qalası var. Ki, dəniz hərbi bazası var orada. Və bugün fikir verirsinizsə, əslində bu prosesin içərisində Rusiya zərərsizləşdirilir. Məsələn, fikir verdinizsə, Obama dedi ki, Suriya hökumətindən IŞİD-i zərərsizləşdirmək üçün müdaxilə olarsa, Suriya hökumətindən icazəyə ehtiyac yoxdur. Yəni, məsələ artıq həll olunub və bunlar həqiqətən də havadan müdaxilə eləyib, IŞİD-i zərərsizləşməyə davam edəcəklər. Ancaq bundan sonra nə olacaq? Və niyə bu boyda bir dənə terrorçu qrupu zərərsizləşdirmək üçün bu boyda böyük bir koalisiyaya niyə ehtiyac var? Mənə də gəlir ki, bu məsələlərin içərisində Rusiya faktoru çox ciddi mənada var. Rusiya tədricən zərərsizləşdirilir. Bu həm Ukraynada belədir, həm Suriyada belədir. Yəni, tədricən Rusiya zərərsizləşdirilir. Eyni zamanda mən düşünürəm ki, Türkiyənin Ermənistan qondarma erməni soyqırımı məsələsində də
özünün müəyyən siyasi maraqları var ki, hesab edirəm ki, bu sona da hələ tam razılaşdırılmayıb və fikir verirsinizsə, hələ də Amerika Birləşmiş Ştatları öz müttəfiqləri ilə IŞİD-ə qarşı mübarizədə bir ABŞ-Türkiyə problemi var. Bəli, fikir verirsinizsə, bu ondan ibarətdir ki, Türkiyənin konkret istəkləri var və konkret şərtləri var. Bu şərtləri hələlik Türkiyə verən yoxdur və hesab edirəm ki, Türkiyədə bunu almayınca bu prosesə qoşulası deyil. Ona görə mən hesab edirəm ki, qondarma erməni soyqırımı məsələsində ermənilərin istədikləri kimi o qədər də uzağa getmək mümkün olmayacaq. Və hesab edirəm ki, bunlar Türkiyə dövləti ilə razılaşdırılacaq. Niyə? Çünki Türkiyənin o regionda iştirak eləmədiyi bir proses heç bir vəclə qələbə ilə nəticələnə bilməz. Ona görə Kerry'nin bir daha Türkiyəyə gəlməsinə ehtiyac yarandı və mən hesab edirəm ki, bağlı qapılar arasında çox ciddi siyasi bazarlıqlar gedir və bu bazarlıqlar hesab edirəm ki, Türkiyədən eyni zamanda müəyyən mənada Azərbaycandan yan olacaq. Bu bazarlıqlar dediniz, həqiqətən, yəni Türkiyə bir qədər həvəssiz yanaşır IŞİD-ə qarşı mübarizədə. Müəyyən siz də şübhələri, Natiq bəy də şübhələri dedi, çünki Suriya məsələsində ola bilsin, hansısa qruplara dəstək də verib Türkiyə. Amma hər halda niyə belə Amerikan planında yer almaq istəmir Türkiyə? Özü də çox maraqlıdır ki, Türkiyə ilə Amerika hər zaman eyni nöqtədə toxuşur ziddiyyət yanar. Bu, mən həmişə ona deyirəm, müqəddəs incirlik bazası üzərində. Və Türkiyə bəyan elədi ki, burdan yalnız humanitar yardım məqsədli istifadə olurlar. Hətta IŞİD-ə qarşı burdan hansısa bir mövqeyi sərgiləmək, uçuş yapmaq qətiyyən qadağandır. Bu mənim üçün həmişə özüm üçün də sual doğurur. Bu həmin IŞİD bir neçə Türkiyə diplomatı bu Girov saxlayır. Bəli, bəli. Türkiyə diplomatını Girov saxlayır, amma müəyyən mənbələrdə dünya mətbuatında getmişdi ki, IŞİD neftin bir hissəsini Suriyə və Türkiyə satır. Türkiyə satır. Düzdür, Türkiyənin enerji naziri onu yalanlayır, doğru olmadığını deyir, amma bu şübhələr var əlbəttə. Bəli. Bax, bu hər zaman qaranlıq qalır, amma istənilən halda İngilis bazasının Amerika istifadəsinə verilib-verilməməsi Türkiyə ilə Amerika arasında olan diplomatik, strateji münasibətləri heç bir vəclə poza bilməz. Çünki Amerika Birləşmiş Ştatları çox yaxşı anlayışı, Natiq bəyin sözünə qüvvət, bu regionda Türkiyənin imzası, xeyir duası olmadan hansısa projenin uğurla nəticələnməsi qeyri-mümkündür. Hətta mən İsrail də bura əlavə edirəm. Yəni, İsrail və Amerika Birləşmiş Ştatları hər zaman çalışır ki, bütün projelərdə İsraillə Türkiyənin ortaq maraqları nəzərə alınsın, müttəfiqli olsun və indiki məqamda isə Türkiyə ilə İsrail arasında da o qədər də dərin belə isti münasibətlər yoxdur. Ziddiyyətlər var. Tehrandan belə xəbərlər sızdırılır ki, IŞİD-ə qarşı mübarizədə ABŞ-la əməkdaşlığa hazırdırlar. Vaşington İrana qarşı bu sanksiyaları qüvvədəykən, ki bu sanksiyaları hələ də ortadan qaldırıb, Tehranla IŞİD-ə qarşı mübarizədə bircə əməkdaşlıq edərmi sizə, Natiq bəy? Əslində bu əməkdaşlıq gedir. Yəni, kəşfiyyat məlumatları kəşfiyyat məlumatlarından tutmuş strateji yöndə maraqlara da xidmət eləyir. Yəni, bugün İran nəyi istəyir? Fikir verirsinizsə, İraqda şiələrin bütün müqəddəs məbədgahları, ziyarətgahları dağıdılır. Əslində, bu çox ciddi mənada zərbədir. O baxımdan eyni zamanda IŞİD məhz şiələrə qarşı bir yaradılmış terrorist qrupdur. Amma bütövlükdə mən hesab edirəm ki, IŞİD İslam'a qarşı olan yaradılmış bir qrupdur. Çünki dünyada İslamı gözdən salır. Ona görə təbii ki, burada ortaq maraqlar da var. Və bu maraqlar, mən yenə də deyirəm, bu üzdə görünən tamam fərqlidir. Amma ancaq arxa qapılarda mən hesab edirəm ki, bu regionda yeni bir güc doğur və bu güc İrandır. Amma bir məsələ də var. Bu günləri məhz Türkiyəyə alternativ olaraq bugün İran faktoru məhz Amerika Birləşmiş Ştatları tərəfindən qabardılır. Elə bu Kürdistan dövlətinin yaradılması. Bəli, yəni bu problemlər var və bu bunu bilərəkdən edilir və bunu İran da çox gözəl anlayır və çox gözəl də oynayır. Və onda sanksiyalar bu arada niyə sərtləşdirildi İrana qarşı? Bir çox olanda təəccüb yarandı ki, nüvə çalışmalarında irəliləyiş varsa, Amerika qəfildən yeni sanksiyalar qəbul elədi İrana. Bu da sizə oyundur. Konkret şirkətlərə qarşı güya ki, hansısa sanksiyalar edir. Ancaq fikir verirsinizsə, yavaş-yavaş dondurulan pulların donu açılır və İran yavaş-yavaş xərcləyir. Və
Və çox maraqlı nəticəyə baxıram siyasətdə. Və çox maraqlıdır ki, əslində bir var İran prezidenti, o desə ki, Amerika ilə əməkdaşlıq lazımdır, onu çox adam normal qarşılaya bilər. Amma hətta hərbi dairələr, İranın hərbi dairələr, dini liderin ətrafı da layal yanaşır sanki. Yəni maraqları var Amerika ilə əməkdaşlığa. Yəni bu həqiqətən belə istəkləri var mı ki, həm işidə qarşı mübarizə, həm də bəlkə başqa, Əli, siz demiş, Türkiyənin sıxışdırılması məsələsində də bəlkə dini dairənin marağı var. Anlayır ki, bütün məsələlərdə təhlənilib. Baxın, bir il bundan əvvəl İran dini lideri daxil olmaqla prezidentinin qərbə qarşı mesajlarına, yəni çox old püskürürlər, hətta nə bilim, hədələrlər. Bəli, bəli, bəli. Ancaq indi isə son bir il ərzində bu mesajlara rast gələ bilməz. Çünki danışıqlar var qərblə, İran arasında altılıq danışıqlar gedir, nüvə başlıqlarını aradan götürməsində. Bəli, gedir. Və bunun qarşılığında da İranın, deyək ki, Natiq bəy qeyd edir, dondurulmuş o müəyyən şirkətlərin bank hesabları yenidən dirilir, buzlara açılır onların. Bu azlaşmalar və digər məsələ isə ən əsas məsələ İran nə üçün bu gün sakitdir? Sırf IŞİD məsələsinə görə. Çünki İranın özünün maraqlarına birbaşa ziddir. IŞİD-in var olması, çiçəklənməsi. Ona görə də bugün İran deyir, mən ümumi maraqlar naminə, ortaq maraqlı naminə düşmənimlə düşmənə qarşı vuruşaram. Bugün İran qərblə əməkdaşlığa getməyə məcburdur IŞİD məsələsində. Çünki Kürdistan dövlətinin yaradılması məsələsi və bu proje birbaşa İrana qarşıdır. Və İran istəyir ki, hansısa əməkdaşlıq eləyib qərblə bu projenin alınmasına qarşı çıxsın. Amma mən inanmıram ki, bu proje alınmayacaq, bu proje alınacaq. Yəni, Kürdistan dövlətinin artıq sərhədləri müəyyən olunub, bayaq qeyd olunmuyor, referendum keçirməyə hazırlaşırlar. Əlbəttə ki, bunlar öz başına deyil, dünya yiyəsiz deyil. Yəqin ki, əl altından dəstək var ki, bu prosesə hazırlıq gedir. Və İran çox yaxşı başa düşür. Əgər Tirana, Tarana getsə, İran daha çox ağır sanksiyalara məruz qala bilər, ümumiyyətlə dünyadan təcrid oluna bilər və bu da iflası gətirib çıxara bilər. Amma burada bir ziddiyyət yaranır. Düşmənimin düşməni dostumdur. Bu məşhur bir ifadədir. Amma IŞİD həm də Suriya rejiminin düşmənidir. Barack Obama Bəşər Əsədlə dostluq eləmək istəmir, əksinə deyir, IŞİD-lə savaşacaq, amma Bəşər Əsəddən də əl çəkən deyilik. Yəni, bu artıq, biz əvvəl necə idi vəziyyət Suriyada? Suriyada biz deyirdik ki, Bəşər Əsəd diktatordur, öz insanları qırır, amma sonra gördük ki, rəqiblərindən biri də məsələ bu IŞİD-di. Yəni, indi Amerika Birləşmiş Ştatları həqiqətən IŞİD-lə mübarizədə Əsəd faktını arxa plan alacaq, yoxsa Əsədi devirmək yenə də başlıca hədəf kimi götürüləcək qərb tərəfindən? Mənə elə gəlir ki, Əsəd rejimi hədəfdədir. Yenə də deyirəm, hədəf IŞİD deyil və bundan ötürü də dünya gücləri ən böyük hərbi gücü olan dövlətlərin bu boyda koalisiyasına ehtiyac da yoxdur. Və mən hesab edirəm ki, bu proses təkcə havadan bombardımanla da bitəcək bir proses deyil. Yəqin ki, yerdə də müəyyən proseslər gedəcək və bu proses gedəcəksə, hesab edirəm ki, bu prosesin içərisində Amerika Birləşmiş Ştatlarının, eyni zamanda Türkiyənin, Suriya maraqları da var və təbii ki, Əsəd rejiminin devrilməsi məsələsi də var. Ona görə Rusiya bugün fikir verdinizsə, dünən bəyanat verdi ki, mütləq mənada Suriya hakimiyyətindən icazə alınmalıdır. Onun icazəsi olmadan hava sərhədini keçmək olmaz. Ancaq bu məsələ artıq bitib. Mən hesab edirəm ki, razılaşdırılıb dünya gücləri arasında və bu hərbi müdaxilə olacaq. Əslində belə baxanda elə IŞİD-lə mübarizədə bəyənməsə belə Əsəd rejimi, amma elə Əsədin özünə də bir tərəfdən xeyridir. Xeyrinə ola bilər ki, rəqibini zəiflədirlər. Amma bir şey də var. Əsədlə bağlı Amerika Birləşmiş Ştatları və Qərb yadınızda sizə bir 2 il bundan qabaq daha çox üzərinə yeridi. Əsəd devir məhdi maraqlı idi, amma indi o qədər maraqlı nə üçün? Ona görə ki, Amerika Birləşmiş Ştatları və Qərb İraqda etdiyi səhvləri təkrarlamaq niyyətində deyil, malikçi kimi. İndi Suriyada da məhsəb davası gedir. Çox gərgin və şiddətlidir. Alternativ olmadığı üçün ona görə Amerika bu məsələyə Əsədi devirmək məsələsini bir növ arxa plana keçirib və həm də müəyyən mənada Əsəd IŞİD-ə qarşı mübarizədə Amerikan maraqlarına uyğundur. Yəni, belə deyim, Əsədin özü də IŞİD-ə qarşı, belə deyim, sərt bir hava bombardımanları həyata keçirib. Amma mübarizənin özünə gəldikdə, yəni, Amerika prezidenti Barack Obama IŞİD-lə mübarizə məqsədi ilə İraqa qoşun yeritməyəcəyini açıqlayıb.
Belə başa düşülür ki, siz də qeyd etdiniz Natiq bəy, İŞİD-ə vəkim hava zərbələri endiriləcək, bir də İraq ordusuna Kürd qruplaşmalara silah və hərbi texnika veriləcək. Amma bu cür mübarizə effekt verə bilərmi? Çünki İŞİD hər halda Taliban deyil, Al-Qaida deyil, minlərlə silahlı qruplaşma üzvü var, maliyyəsi var, böyük torpaqlar ələ keçirir. Yəni bu yolla ancaq hava zərbələri ilə və Kürdlərə İraq ordusuna texnika verməklə İŞİD-i məğlub etmək mümkün olacaqmı? Mən yenə də düşünürəm ki, İŞİD-i məğlub etmək heç hədəf deyil. Hədəf də deyil, bəli. Hədəf deyil. Fikir verirsinizsə, İŞİD vasitəsilə bunlar dünya gücləri bir çox hədəflərini yerinə oturdurlar və onların içərisində Kürdistanın bir dövlət olması məsələsi də var. Yəni, müəyyən mənada İranın bir növ əl quzusuna çevrilməsi də bu prosesin içərisindədir. Eyni zamanda bu prosesin içərisində Türkiyədən istəkləri var ki, Türkiyədən bəzi istəkləri var ki, onları almaq istəyirlər və ən nəhayət Suriya məsələsi var və ən nəhayət Rusiya məsələsi var. Eyni zamanda yaxın şərqdə həm də İsrailin təhlükəsizlik məsələləri var. Yəni bu kompleks məsələdir və bu kompleks məsələ üçün, bunların həlli üçün IŞİD lazım idi. Ona görə də IŞİD bu prosesi başlatdı və tədricən gedən bu savaş nəticəsində bütün bu daşların hamısının yerinə oturulacaqlar. Yəni sözlərinizdən belə başa düşürüm ki, IŞİD-dən bir xoxan düzəldiblər. Amma belə bir iş də var. Tutaq ki, bütün bu əsas hədəflərə nail olundu. Axı bu xoxan nəzarətdən çıxa da bilər. Necə ki indi çıxıb. Bir dəfə nəzarətdən çıxdı Əl-Qaida, bilirsiniz. Çünki özləri yaratmışdılar Əl-Qaidanı. Sonra özləri yaratdığı Əl-Qaida bumerang olaraq özlərini vurdu. Elə yenə də təkrarlanmayacaqmı? Yəni 11 sentyabr yenə də təkrarlana bilməzmi? 11 sentyabr açığı hələ mən bir mənalı əmin deyiləm ki, bunu həqiqətən Əl-Qaida mı yaratdı, yoxsa ABŞ-ın xüsusi xidmət orqanlarının maraqları çərçivəsində baş verdi ki, ən azından bir çox yerlərə müdaxilə eləyə bilsələr. Bilirsiniz ki, Əfqanistan və digər İraq hadisələri baş verdi. Ona görə də yenə deyirəm, IŞİD də həmin prosesin bir tərkib hissəsidir. Yəni, həmin radikal İslam qruplarından növbəti dəfə istifadə olunur və idarə olunan bir proses yaradıblar. Ancaq mən razıyam ki, bəli, bunun özü də nə vaxtsa bu mürəng olaraq yenidən Amerika Birləşmiş Ştatlarını və onun müttəfiqlərini vura bilər. Çünki bu bir bəladır terror. Mən o gün Washington Post-da bir maraqlı bir Denik adlı bir şəxsin məqaləsini oxudum. Orada Əl-Qaidə ilə IŞİD-i müqayisə eləyir və tutduğu mövqelər. Deməli, o göstərir ki, Əl-Qaidanın daha çox məskunlaşdığı Əfqanistanı. Əfqanistanın ərazisinin 50%-dən çoxu qayalıq və dağlardır. Onlar orada gizləndirilir. Hava zərbələri onlara dəymirdi. Ancaq İraqda isə dağlıq ərazilər o qədər az deyildi. IŞİD-i hava, heç quru qoşundan yer etmədən də hava zərbələri nəticəsində 32 saatə məhv eləmək mümkündür. Çünki deyir, müasir dünyada bir qarışqanın səhradın necə hərəkət etdiyini kosmosdan müşahidə eləmək mümkündürsə, IŞİD də bu cür ancaq yeri yox. Bəli. Amma ədalət naminə demək lazımdır ki, belə hava zərbələri endirilir. Çünki mən bəli, bəli, endirilir. Amerika Birləşmiş Ştatları endirilir. Düzdür, demək olmaz ki, bu kütləvi hal alıb. Amma zərbələr endirilir. Strateji obyektlərə. Məsələn, Mosulun ətrafında bir strateji əhəmiyyətli bir su elektrik stansiyası ələ keçirmişlər. Su elektrik stansiyası. Amerikan hava zərbələri köməklə Kürd qruplaşmalar o elektrik stansiyanı IŞİD-dən geri aldı. Yəni, bu məsələ də var. Natiq bəy bir məsələyə toxundu, Zahir bəy. Yəni, Kürdistanın yaranması İraqın şimalında həqiqətən artıq hər şeyə hazırdırlar ki, müstəqilliklərini elan etsinlər. Bu nə dərəcədə realdır? Yəni, bu indi yaranacaq, yoxsa IŞİD-lə məsələ bitdikdən sonra? Mən hesab edirəm ki, bu paralel olaraq IŞİD zəiflədikcə bu proses sürətləndiriləcək. Mən belə hesab edirəm, çünki bu proje bayaq qeyd elədiyim kimi bir ilin, iki ilin projesi deyil. Bu proje 10 illərdir. Stol üzərində, masa üzərindədir. Sadəcə bir şans gözləyirlər, bir imkan gözləyirlər. Mümkün şərait isə indi gəlib. Kürdlər özləri də bir əllərində bayraq edirlər. Bütün dünyaya ki, bizim hüquqlarımız, haqlarımız pozulur, insanlarımız qırılır və biz nə qədər ki, bir toplum halında yaşamırıq, biz qırılmağa davam eləyəcəyik, etnik təmizləmə siyasəti davam eləyəcək. Və bu, belə deyim də, bu həm də BMT-nin bu insan haqları konvensiyasına baxanda insanların müqəddəratını həll etmə hüququ deyilən bir şey var. Onlar daha çox beynəlxalq normalına istinad edirlər və Kürdistan dövlətinin yaradılmasında maraqlı olan dövlətlər də bu prosesə aktiv şəkildə altdan-altdan həm maddi, həm hərbi, həm informasiya dəstəyi verirlər. O proses gedir və belə deyim, Kürdistan dövlətini yaxın, belə deyim, aylarda IŞİD
zəiflədikcə bu prosesin sürətləndiyini biz şahid olacağıq. Həm də maraqlı bir proses gedir. Üzümüzə gələn həftə Şotlandiyada referendum keçiriləcək. 18-də. Bəli, 18-də müstəqilliklə bağlı belə bir rəy də var ki, hələ dəqiq bilinmir ki, müstəqillik əldə edəcəklər yox, çünki 50-50-yə gedir bu saat nisbət. Bəzən bu tərəf 0.2% söhbət gedir. Amma hər halda belə bir ehtimal da var ki, referendumda Şotlandların əksəriyyəti müstəqilliyə səs verə bilərlər. Daha sonra İspaniyanın Katalonya bölgəsində noyabr ayında keçirilməlidir. Yəni belə çıxır ki, bu referendumlar kürdlərə də əsas verə bilər ki, onlar keçirirlərsə biz də referendum keçirib müstəqillik qazana bilərik. Necə ki, Zaur bəy deyir ki, BMT-də məsələn gözünü yuma bilərdi bu referenduma və nəticələr tanına bilərdi. İsrail də artıq açıqlama verib ki, Kürdistan müstəqillik qazanacaq, biz onu tanıyacağıq. İlk tanıyan dövlət. Belə çıxır ki, il sonuna qədər bu proses həll oluna bilər. Təbii ki, bunu ən azından bilirsiniz ki, bu IŞİD prosesi başlayanda Bərzani parlamentdə çıxışında açıq tekstlə dedi ki, artıq Kürdistanın müstəqil dövlət olması üçün tarixi proses yetişib, tələsmək lazımdır. Komissiya yaratmaq lazımdır, referendum vasitəsilə elan olunmalıdır. Bəli, bunu tanıyacaq dövlətlər də artıq hazırdır. Bəli, söhbət tarixi bir prosesdən gedir və qətiyyən bunun Şotlandiyada keçirilən referendumla heç bir əlaqəsi yoxdur. Bunlar hesab edir ki, bunun üçün zəmin var, tarixi proses gedir və bugün olmayacaqsa, artıq Kürd dövləti heç zaman olmayacaq. Yəni, görə də fürsət açılır. Bəli, fürsət açılır. İŞİD var, IŞİD ilə mübarizə aparır. Qərb də görür ki, IŞİD-ə qarşı əsas Kürdlər mübarizə aparır. Yaranmamış Kürd dövlətini də artıq ucu hərbi cəhətdən gücləndirirlər ki, müstəqil Bəli. Ayaqda dura bilsin. Yəni, bu proseslər hamının üçün zəmin maliyyəsi var, ordu qüvvələri var. Amma belə bir məsələ, biz buna toxunduq əslində veriliş boyu. Belə bir dövlət yaranarsa, bu Türkiyə və İranda yaşayan Kürdləri radikallaşdıra bilərmi? Ki onlar da bu müstəqillik ancaq yəqin ki Kürd dövləti ilk yaradılanda daha çox radikal addımlara getməyəcəklər. Onlar daha çox dövlətlərin quruculuq işlərinə, müəyyən əlaqələrin qurulmasına. Hətta mən inanıram Kürdistan dövləti cəhd edəcək İranla da müəyyən əlaqələr qursun. Nə qədər bir-birinə zidd dövlətlər olsa da, ancaq mən bir şey deyirəm. Elə yeri gəlmişəm. İran və Türkiyə bu dövləti dırnaqarası dövlət deyəlim. Tanıyarlarmı rəsmən? İranı inanmıram, amma Türkiyə tanıya bilər müəyyən mənada. Türkiyə mümkün şərtlər altında tanıya bilər, amma İranı inanmıram. Türkiyə onsuz da indi də əməkdaşlıq edir müəyyən məsələlərdə. İndi Türkiyənin özünün də maraqlarına müəyyən mənada xidmət edir. Çünki yəni PKK kimi böyük bir problem var. Və Türkiyə bayaq ona görə dedim, mümkün şərtlər altında tanıya bilər ki, dividentlər əldə edəcəyin qarşılığında tanıya bilər PKK probleminin ümumiyyətlə minimumu endirə bilər, kürdlərlə isti münasibətlər qura bilərlər, Türkiyə dövlətinin daxilində tam olaraq stabilliyi bərpa eləyə bilərlər. Belə deyim, söhbət terror ocaqlarının yaranmasından gedir. Bu mümkündür. Türkiyənin dövlət maraqları baxımından mən hesab edirəm ki, mümkün ola bilər. Nadir, siz necə düşünürsünüz? Bu Türkiyə və İrandakı proseslər necə təsir edə bilər? Əgər bu İraqda yaşayan kürdlər rəsmən müstəqilliklərini elan etsələr. İnanmıram ki, dərhal bu Türkiyə və İran və Suriyada yaşayan kürdlərə dərhal sirayət eləsin. Çünki bu kürdlərin özünün yürütdüyü siyasət deyil, bu bir qlobal siyasətdir. Bunu düşünüb hazırlayan qlobal güclər var. Ancaq hər bir halda mən hesab edirəm ki, ilkin halda yarana biləcək Kürdistan dövlətinin həm Türkiyəyə, həm İrana, həm də Suriyaya ehtiyacı var, möhtaçdırlar. Çünki bunların başqa sərhədi ola biləcək bir ölkə yoxdur və dünyaya çıxmaq üçün mütləq mənada bu ölkələrlə razıyam ki, həm İranla, həm Türkiyə ilə, həm də Suriyə ilə müəyyən münasibətlər olsun. Ancaq hər bir halda mən hesab edirəm ki, əgər Türkiyə Kürdistan dövlətini tanıyacaqsa, bu, Türkiyə dövlətinin ən böyük yanlışı olacaq. Niyə? Çünki bilirsiniz ki, Kürdistan dövləti təkcə İraqın ərazisində olan ərazini əhatə etmir. Bu planın arxasında böyük Kürdistan bir ideyası var. Bu, həm Türkiyə ərazisini, həm İranın müəyyən ərazisini və Suriya ərazisini özündə ittifa eləyir. Mən hesab edirəm ki, müəyyən proseslərdən sonra, bəli, müəyyən illərdən sonra böyük bir prosesə yenidən rəvac veriləcək. Bu həm Türkiyənin, həm İranın, həm də Suriyanın parçalanması üçün. Və böyük Kürdistan ideyası reallaşdırmaqla Türkiyəni müəyyən qədər küncə sıxışdıra bilərlər. O baxımdan hesab edirəm ki, əgər AKP hakimiyyəti belə bir addım atarsa, bu Türkiyə dövləti adına strateji səhv olardı. Böyük Kürdistandan danışdınız.
belki tək İraqın şimalı ilə kifayətlənməyəcəklər. Türkiyə və İrana da ərazi iddiaları var. Belə olan halda bu proses Güney Azərbaycana və Güney Azərbaycan hərəkatına necə təsir edə bilər? Güney Azərbaycan hərəkatına mən hesab edirəm ki, bunun o qədər də böyük təsir olmaz. Daha çox Kürdistan dövləti ilə İran hökuməti arasında birbaşa ziddiyyətlər yanacaq. Hansısa məqamda ola bilər ki, müəyyən əməkdaşlıq nəticəsində Güney Azərbaycanda bir oyanış yaransın. Ola bilər ki, Kürdistan dövlətdə bu oyanışa bir dəstək olsun, bir bəyanatlama, hansısa bir prosesin iştirakçı. Amma mən hadisələrin qabaqlamanın tərəfdarı deyirəm. Gəlin gözləyək, bəlkə elə tezlikdə yaranmayacaq Kürdistan dövləti. Bir də mən bayaq qeyd etdim, Türkiyə Kürdistanı tanıya bilər mümkün şərtlər altında. Mən bayaq qeyd elədim axı, yəni kör-körana yox. Öncü Türkiyə NATO üzvüdür. Türkiyə qərblə daha çox strateji əməkdaşlıq edən ölkədir, regionda baxsaq. Və ola bilər Türkiyə müəyyən bir körpü rolunu oynasın bu Kürdistan dövləti ilə, deyək ki, hətta ola bilər ki, İranla münasibətləri normallaşdırılmasında. Güney Azərbaycan hərəkatının çətindir demək. Yenə deyirəm, bir müddət bunu zamana buraxaq, gözləmək lazımdır. Kürdistan dövlətinin o qədər axı, belə deyim, İranın içinə təsir imkanları o qədər çox olmuyor. Bəli, razıyam, İranın tərkibində müəyyən mənada kürdlər yaşayır. Amma Kürdistan dövlətinin özündə belə, kürdlərin özləri bir neçə parçalanıblar. Deyək ki, onlar bir-birini həzm edə biləcək, qəbul edə biləcək qruplar deyillər. İranda yaşayan kürdlərlə, Kürdistan dövlətində olan kürdlərin maraqları heç də o demək deyil ki, eyni mövqedən, eyni ortaq mövqedədir. Natı bəy, bu mövzu həqiqətən diqqətimizi cəlb eləyir. Çünki mən bir qədər razı deyirəm bu məsələdə Zaur bəylə. Çünki Tehran illərdir ki, Güney Azərbaycanda kürdləşmə siyasəti aparır. Kürdləri yerləşdirir və azərbaycanlılar hər zaman şikayət edirlər ki, bizim qədim torpaqları gətirirlər, köçürürlər, onlara hər cür şərait yaradırlar. Biz buradan köçməyə məcburiyyətində qalırıq. Amma indi belə çıxır ki, Tehran özü-özünə də qəbir qazıb. Çünki əgər İraqda kürd dövləti yaranacaqsa, yəni Güney Azərbaycanlılar bu prosesdə nə kimi rol oynaya bilərlər və bu kürdlərin artan iştahına qarşı hansı fəaliyyəti ortaya qoya bilərlər? Yoxsa elə mən inanmıram seyirci qalalar. Mən düşünürəm ki, artıq kürd faktoruna İranda üstünlük verilməsi prosesi dayandırılacaq. Çünki dönənə kimi vəziyyət Türkiyə üçün İran üçün potensial təhlükə ən böyük toplum olan Azərbaycan türkləri idi. Ona görə də buna qarşı kürd faktorun, kürd toplumunu qoymuşdular. Ancaq indi vəziyyət dəyişib, fikir verirsə, qlobal səviyyədə kürd faktoru qaldırılır və kürdün bir toplum, bir dövlət olması məsələsi qoyulursa, deməli İran üçün artıq real təhlükə Cənubi Azərbaycan soydaşlarımız deyil. Kürd toplumu olacaq. Ona görə də mənə elə gəlir ki, bu proje dayandırılacaq. Əksinə, daha çox azərbaycanlılardan istifadə eləyərək müəyyən mənada kürd toplumu sıxışdırıla bilər. Yəni, azərbaycanlıların sıxışdırılmalı prosesi dayanacaq. Ancaq mən bir şey də düşünürəm ki, bu indinin məsələsi deyil, bu yaxın gələcəyin məsələsidir ki, həqiqətən də İran yenidən güclənib, müəyyən mənada çərçivələrdən çıxmış olduğu təqdirdə və İrana münasibət, qlobal güclərin münasibəti dəyişdiyi təqdirdə, bəli, İranın parçalanması prosesi ortalığa atıla bilər ki, onda uca artıq kürd faktoru qabardılacaq və böyük Kürdistan planı olacaqsa, təbii ki, bilin ki, onda Cənubi Azərbaycan soydaşlarımız faktoru da qabardılacaq və bu məsələ çox ciddi dünyanın gündəmini alacaq. Çünki bizim azərbaycanlılar, Azərbaycan türklərinin iştirak eləmədiyi heç bir prosesdə İranda qərbin müdaxiləsi ilə qələbə yoxdur. Bəli, buyurun, buyurun. Mən Cənubi Azərbaycanda, bəli, vəziyyətin azərbaycanlıların xeyrinə gedəcəyi şərtsizdir, şübhəsizdir. Yəni, insan faktorunun, say faktorunun nəzər 35 milyona yaxındır. Bəlkə də bu rəqəm çoxdur. Sadəcə bu ümumi olaraq ümumiləşdirib deyirik. Və gələcəkdə türklərin də sayı bir o qədər deyil. Və yenə deyirəm, Kürdistan dövləti İrana qarşı olaraq yaradılır. Kim bilir, bəlkə sabah İranda hansısa bir inqilab baş verəcək. Və hansısa bir dəyişiklik baş verdiyi halda bu şəksiz, şübhəsizdir ki, burada güneyli soydaşlarımız bu prosesin önündə gedəcəklər. Necə ki, 5 il bundan əvvəl, yəni son 5 ildə İranda baş verən proseslərdə cənublu soydaşlarımız öndə gedirlər, indi də belə olacaq. İndi kürdlər o qədər də aktiv olmayacaqlar bu prosesdə. Daha çox yük yenə bizim güneyli soydaşlarımızın üzərinə düşəcək və bu proses artıq müəyyən mənada görünməsə də, amma artıq hesab edirəm ki, güneyli soydaşlarımız
alt yapıdan təşkilatlanırlar. Bunun özü çox sevindirici haldır ki, müəyyən məqamcılarında artıq onlar öz iddiasını, ambisiyasını ortaya koyacaklar. Daha farklı formada. Maraqlı söhbətə görə təşəkkürünü bildirirəm. Əziz seyircilər, xatırladıram ki, proqramımızın bugünkü qonaqları siyasi ekspertlər Natiq Miri və Zaur Əkbər idi. Bəli, biz bu mövzuda danışdıq ki, Tehran sanki Amerika ilə münasibətlər qurmağa çalışır. Amma çox maraqlıdır. 30 il Amerika ilə düşmənçilik edəsən, bu ölkəni şeytan adlandırasan, sonra da deyəsən ki, gəl mehriban olaq. Əlbəttə, bəşəriyyət üçün indi ən böyük bəla IŞİD terrorudur. Amma IŞİD-lə mübarizə naminə Amerikanın öz prinsiplərindən əl çəkəcəyini gözləmək də bir qədər yersiz olardı. Sağ olun, əziz seyircilər, gələn görüşlərə qədər.